yanlışlıq fikirlər formalaşa bilərdi. Bu cəhətdən təşəkkürlər. Bu məlumata görə start fiti səsləndi. Meydan sahiblərinin qapısı ekranlarda sol tərəfdədir və sabah komandası ənənəvi açıq göy geyimdə meydana çıxıb. Yenə də mərkəzdə top uğrunda mübarizədə bu dəfə Qəbələ futbolçuları Manroz cərimə meydançasında zərbə vurmaq üçün imkan var. Endirildi zərbə son anda. Kərim Güneyev bəli. Çox uğurlu müdaxilə idi. Top demək var ki, qapıya gedirdi. Elgün Əbiyevdən yayınır Cavid Hüseynov. Bir toxunuşla ötürməyi yenidən qəbul edir topu. Əla ötürmə Volkova. Volkovun qapı qarşısına ötürməsi. Bu dəfə top Manrozdadır. Manroz isə yayına bilmədi Elgün Əbiyevdən. Korner olacaqmı? Epizodun təkrarını izləyək. Bu bir toxunuşla ötürməsi Rauf Əliyevdir. Bu qapıcı topu geri qaytarır və bundan sonra bu isə başqa bir rakursdan izləyirik. Epizodun tam sonluğunda pressing təşkil elədi və indi hücum da çox yaxşı ola bilər. Eyvov müdafiəçidən yaxşı keçdi. Ötürmə də çox yaxşı alındı. Zərbanı hakim sarı vərəqə göstərilir. Deyəsən Deviçə göstərildi özünü yerə atdığı üçün. Simulyasiya. Təkrarı izləyəcək. Yaxşı hücum alındı. Rəşad Eyvovun da ötürməsini qeyd etməyə dəyər. Ötürmə anı burada. Bir də izləyək. Əslində, qayda pozuntusu baş verməmişdi. Belə görsəndi. Bəli, özünü atır yerə. Qayda pozuntusu üçün daha sərt müdaxilə etməli idi Stankovic. Hər halda azacıq toxunuş var idi, amma oyun epizodu çərçivəsində. Məhz belə. Amma belə olmadı. Və indi çox təhlükəli ola bilər hücum var. Qəbələnin bu hücumu, baxaq nə ilə nəticələnəcək, topa müdaxiləmi var, qapıcı ilə çıxır, topu götürür burada, Volkov nə gəlsində çıxa bilərdi, qapıcı ilə bunu bacarmadı. İzləyək epizodu, Diniyev özünü sürətdə görürsünüz, çatdırdı özünü ora və topa da müəyyən bir müdaxilə var və qapıcı ilə çıxır, topu götürür, geriyə ötürdü, amma bu Adeniyə çox gözəl bir ötürmə alındı. Rauf Əliyev sürətlə eldi, sürətlə çapsa qapçı ilə təkbətək çıxacaq, üstə qaldı, zərb indirir və top qapıdan keçir, hesab açılır 31-ci dəqiqədə. Rauf Əliyev hesab açır, Marko Deviçin Adeniyyə gözəl ötürməsindən sonra dırnaq arası, bunu mütləq qeyd eləmək lazımdır. Geri ötürməyə düşündü, daha geriyə. Daha əvvəldən bizə epizodu göstərsədilər, izləyə bilərdik dediyiniz o məqamı. Bəli, çox izləyərdik onu hücumun başlandığı anda. Və o daha arxaya ötürmə, Adeniyyə gözəl bir ötürmə alındı və beləcə bu cür sürətli əks hücum və təcrübəli Rauf Əliyev belə epizodu qaçırmayacaqdı. Baxmayaraq ki, yaxın küncü yaxşı bağlamışdı Stamenkovic, amma ayağı ilə topa müdaxilə etsə də onun bu müdaxiləsi topun qapıya getməsinin qarşısını kəsmədi və beləcə Qəbələ bu mühüm görüşdə hesabı açır. Bir dəqiqə əlavə olundu birinci hissənin əsas vaxtına. Uzaqdan indirilən zərbə qapıcı topu əlindən çıxarır. Bu dəfə qərar nədir? Yenə də qırmızı vərəqə. Qırmızı vərəqə. Çox maraqlı, çox maraqlıdır. Deviçə simulyasiya görə ikinci dəfə sarı vərəqə və qırmızı vərəqə göstəriləcək. İnanılmaz bir vəziyyət. Bütün bunlar hələ çox müzakirə ediləcək. Mən səbirsizliklə təkrarı gözləyirəm. Qızatosunun nə dərəcədə toxundu Deviçə, toxundu mu ümumiyyətlə, amma çox maraqlıdır. Bir futbolçu simulyasiya görə iki sarı vərəqə alır. Bir oyunda, üstəlik Deviçin səhv ötürməsini də qeyd etsək, Röşümən. Bugün adəti üzrə Deviçə güvənirdi sabah, amma bugün komandasını üzdü həqiqətən. İcazə yoxdur. Gəlin izləyək. Daha yaxın rakursu olsaydı, sözsüz ki, Deviç gedirdi topa. Burada. Gəlin, baxa. Yox, burada. Yığışdırdı zamanda Bezatosnu. Yox, qapçının ümumiyyətlə burada özü topu oynayır Bezatosnu. Bu, yalnız və yalnız Deviç burada özünü qınamalıdır. Ötürmə nədən Deviç oldu. Onun yanlış ötürməsindən sonra alındı. Köçdən zərbə olacaq. Başla topu. Elişan Abdullayev yönləndirsə də. İstəyə baş tutmadı indi Volkov. Topu elə keçirir. Sürət yığır. Artıq cərimə meydançasının yaxınlığındadır zərbə. Rauf Əliyevdən. Dubl etməyə çox yaxın oldu. Düzgün icra olunmuşdu. Yalnız və yalnız zərbənin dəqiqliyi
çatmadı. İlk hissede demək olar ki iştirak etmirdi hücumlarda Volkov. İkinci hissede ise artık onun ikinci təhlükəli. Onun iştirakı o ikinci təhlükəli epizod idi. Baxaq bu hücum yerlə yaxşı ötürmədi. Təhlükəli ola bilərdi ama orada sabah futbolçularından heç kim yox idi. Ama hücumunu devam etdirir meydan sahibləri. Van Dersen'un gözəl zərbəsi qapıdan azca aralı keçdi. Onda tibbi yardım göstərildi və belə görsəndi ki oyunu devam etdirə bilməyəcək deyəsən Elşən. Herhalde meydanın kənarına istiqamətləndi. Kerim Diniyev. Diniyev ötürmədi. Topu Van Dersen'a geriye oynadı. Stamenković. Atakora çünkü hazır idi. O topun ötürüləcəyi yerə getməyə. Burada isə səhvə yol verildi. Və qapıya kuvvetli zərbə idi. Stamenković ikinci cəhdə yalnız topu ələ keçirə bildi. Özü topu irəli vurarkən yanlışlığa yol vermişdi. Bu yüzden de belə bir vəziyyət yaşandı. Asma edilmişdi. Tərzi Cahangirov. On diagonal ötürməsi Emil Qasımov burada ən əlverişli mövqedə oldu ama o belə topa çata bilmədi. Təhlükəli ola bilər indi qapı boşdu bəli. Cavit vaxtında ötürür. Atakora! Atakora sürətlə əlləyir. Nə baş verəcək? Atakora boş qapıdan çıxarılır ama top qapıya vurulur. Oyundan kənar vəziyyət qeydə alınır. Kəskin etirazlardan sonra hakimə işarə gəldi. Görək Sənan Qurbanov da göndərəcək mi tribunaya? Göndərir. Sənan deyil, deyilsin başqa bir məşqçini. Stamenković top irəli göndərir. Hava mübarizəsi indi top qapı qarşısına gəlir. Və bu da son. Və bu da son əziz tamaşaçılar. Olduqca gərgin və maraqlı mübarizə şəraitində keçən Sabah Qəbələ görüşünün taleyi bir qolla həll olundu. 31-ci dəqiqədə Rauf Əliyevin vurduğu qol Qəbələyə bu mövsümdə 6-cı qalibiyyəti və 23-cü xalı gətirir komanda yarış cədvəlində. Bir pillə irəliyir 4-cü mövqəyə və həmin zonadan sabahı sıxışdırır.